7 saylı ceza çekme müessesinde saxlanılan məhbus Tural Tağıoğlu Kubuşov acil aksiyasına başladığına göre onu Kars'a salıblar. Qeyd edək ki, Tural Kubuşov General Zahid Dünyamaliyevin oğlu, ZD Travel şirkətinin sahibi, Quranilər təriqətinin başçısı deputatlığa keçmiş namizəd Vəli Dünyamaliyevin sürücüsü olub. Aralarında yaranan insident məhkəməyə qədər gedib çıxıb. Tural Kubuşovun anası Əzət xanım deyir ki, Vəli Dünyamaliyev, mən general oğluyam, səni zindanda çürdəcəm deyib və haqqında qaldırılan ittihamların heç biri məhkəmədə sübut olunmasa belə, Turala Bakı Ağır Cinayətlər Məhkəməsi 18 il həbs cəzası verib. Təfərrüatlar video reportajda. Yaşayıram Bakı şəhəri Keçlə qəzəbəsində Kubuşov Turalın anasıyam. Mənim evimdə remont işləri gedirdi, oğlumu evləndirmək üçün evdə remont işi gedirdi. Remont işi ilə bağlı mən razində qızım gildə qalırdım. Həmən günü darıxdım. Dedim ki, gedək evə dəyim görüm, ustalar işləyir da, yekunlaşır, yekunlaşmır. Hər gündə oğlumla görüntülü 3 dəfə, 4 dəfə danışırdım. Mən gəldim evə, gəldim ki, evin remont gedir. O salda, qapının başında karniz yığır usta. Biraz orada oturdum, dedim ki, toz torpaqdır, çıxdım həyətə. Mən çıxdım həyətdə, oturdum. Oğlum da perepatırla pəncərə yeri açırdı. Baxdım ki, telefonuna zəng gəlir. Telefonlar da mənim yanımdaydı. Birini iş yerindən vermişlər, bir də öz telefonuydu. Gördüm, iş yerinin telefonuna zəng gəlir. Çağırdım oğlumu, dedim ki, Tural, sən iş telefonuna zəng gəlir. Gəldi, açdı, dedi ki, rəisdir. Vəli Dünyamaliyevin Zahid Dünyamaliyevin oğludur. Mənim də oğlum onun sürücüsüydü. Ha, gəldi açdı, dedi, o da getmişdi. Onlar Quran idilər. Getmişdi Umriya. Dedi ki, gəlibdi. Bəs Umriyadan gəlibdi, oğlumun da 2 aylıq maaşı qalırdı. Dedi, yaxşı oldu elə gəldi. Dedim elə o 2 aylıq maaşımı da alım. 600 manat maaş verirdi mən oğluma aya. Dedim, dedim, alım gətirim ki, bu ustaların da haqqını verim də. Ha, açanda, dedi, Tural, haradasan, nə iş görsən? Dedi, evdəyəm rəis. Pəncərə geri açıram, ustalar işləyir. Dedi ki, ofisə gələrsən, dedi, gələrəm. Lazımdırsa, gəlin. Dedi ki, gəl. Dedi, onda bir dəqiqə, mən girim duş alım. Torpaqda, hər yanım tozlu işləyirəm. Gəlin. Dedi, hə. Oğlum girdi hamama duş aldı, geyindi, getdi. Oğlum geyindi, getdi, mən biraz oturdum, yaz vaxtıydı, aprel ayıydı. Dedim ki, üşüyürəm, gedəyin evə. Mən getdim razinə qızım gilə. Oğlum da çağırdı müdürü, getdi işə. İş adını ilə çağırıb, oğlum gedi. Getdi, axşam çağına kimi gözlədi. Biz tez-tez əlaqə saxlayırdıq, anabala dost duyduq biz. Görüntülü yığırdım hey. Evi yığdım ki, ayrədə ustalar nə oldu, çörək-mörək verdiyiz, Tural gəldi, gəlmədi. Dedi ki, mama, yox, gəlməyib. Mən ona görə narahat oldum ki, Tural gecələr komendaturada qalırdı. Amma icazə alıb gəldiyi üçün evdə olmalı idi. Dedi ki, yox, elə evvəli çağırandan gedib, hələ gəlməyib. Mən oğlumu yığdım. Yığdım, oğlum bana cavab vermədi. Telefonu açmadı. Mən narahat oldum ki, mən niyə telefonumu açmadı? Gözlədim, aradan 20-30 dəqiqə keçdi, bir də yığdım. Yığanda bu telefonu açdı. Dedim, Tural, sən haradasan, niyə telefonumu açmırsan, niyə evə getməmsən? Dedi ki, mama, məni tutublar. Niyəcə tutublar səni? Dedi ki, ha, icazə siftə verməmişdilər. Yəqin ki, ikinci dəfə verdilər ki, evə məlumat verdi, anan sənə zəng eləyir. Amma səni niyə tutublar, nə üstündə? Dedi, heç özüm də bilmirəm. Vəli məni ofisə çağırdı, iş adı ilə gəldi.
ofisə girən kimi 3 polis mən qoluma qandalı vurduğum ama məni gətdilər yasamalda bilmirəm 20 neçənci bölmədi 27-di nədir. Məni gətiriblər ora. Mən evdə kürəkənim də qazaqda işləyirdi, çıxıb getmişdi. Əlim yerdən göydən üzüldü, gecə vaxtı, evdə körpə 4-5 yaşında nəvələrim var. Mən kimə deyim, məni kim evə gətsin, gecə gəlib evdə mən neyiniyim? Səhərə qədər belə biz ağladıq ana-bala, qızımla səhər qardaşıma zəng elədim ki, Aliqar bir belə hadisə olub, gəl məni apar evə. Qardaşım gəldi, dedi, nə olub? Dedim belə-belə, Vəli çağırıb ofisə iş adı ilə Turalı tutdurub. Niyə? Dedim bilmirəm. Səbəbini bilmirik. Gəldi, töküldük, gəldi evə biz hamımız. Ora, bura, əl atdıq ki, qoy görə bunu niyə tutublar, nə üstə tutulub. Sonra bizə məlumat gəldi oradan ki, bəs burada bir uşaq bıçaqlanıbdı ofisdə. Ofisin içində. Orada da nə qədər adamlar oturub işləyirlər. Qadınlar, kişilər, hər yan kamera, eşik, içəri, bəlkə bir 100 dənə kamera var orada. Ha. Avalan bıçaqlanıb və məhə, Vəli deyir ki, mən Turaldan şübhələrəm. Niyə? Bir günləri bunlar maşınla gedəndə, mənim oğlum maşın nəysə yəqin ki, surətlə olub, düşüb latoka. Latoka düşəndə bunun da qayını maşındaymış. Mən oğluma qayıdıb gəl, küçük belə maşın sürərlər. Oğlum da bunun cavabını verib ki, küçüksənsən. Sən kimsən ki, mənim atam yoxdur. Sən mənə küçük deyirsən. Nəysə, bu gəlib Vəliyə deyib ki, bəs sən şoförün maşını belə sürdü, mən ona bunu dedim, o da mənə bunu dedi. Bir neçə vaxt mənim oğluma bu Vəli belə də etirazını bildirirmiş. Açmırmış, qaşqabaqla belə də etirazını bildirirmiş ki, yəni mən qaynımdır da, sağ küçük deyib, deyib, o deyə bilər. Sən niyə onun cavabını qaytarıbsan? Maşında bunlar sporlaşıb mənim oğlumla Vəli. Kimsə o saat nə olsun küçük deyəndə. Oğlum maşını verib qırağa saxlayıb, Vəlini salıb yerə, Vəliyə bir iki şapalaq. Ki, necəmi? Demək, sizin pulunuz var. Siz zamminister oğlusan, general oğlusan. Siz qara cəmatı əzə bilərsiniz də. Mən dədəm mən üçün zamministirdi də, generaldı da, raykomdu da, hər şeydi də. Sənin atan sənə əziz, mənki də mənə əziz. Uma o sözü niyə deyirdi, mən də onun cavabını niyə verəm. Bu Vəliyə iki şapalaq vırıb, bunların arasında bu içində elə bir ki, müqayisə gedib. Mənim oğlum özünə iş tapmışdı. Yenə gedirdi başqa işə. Demişdi ki, sən verdiyin maaş məni qani eləmir. 2 aydı ki, 4 ilə gəlir. Mart, aprel ayının 23-ü idi, 24-ü idi, mən oğlumu tutdurub. Mən oğlum getdi buna, dedi ki, al bu sən haçarlarım, mən sən şoför eləmirəm. Mən gedirəm başqa adamdan işləyəm, mənə də yaxşı maaş verir. Mən oğlumu qoymadı. Demə, bunun içində kini var. Bu, deyir ki, yox, mən sən maaşımı artıracam, sən getmə. Mən də burada işçilərdən oğluma demişdilər ki, sən nahaq ona elə dedən. O çox tip adamdır. Sən elə haçarı qoyub gedərdin. Sən ki ona dedin ki, mən səndən yüksək maaşda iş tapmışam. O iş sən əlindən çıxana qədər, bu sən maaşımı artıracaq, saxlayacaq. O iş əlindən çıxandan sonra özü sən çıxardacaq. O özünə sığışdırmır ki, yəni, işçi məni atıb getməsin. Mən yekələnim də ki, mən atdım. Bu nə isə, mənim uşağımı işdən çıxartmadı. Çıxartmadı. Bu kim bunun içində belə? Bu getdi həylə. Nətər oldu? Sən umurqadaydın.
Mən də oğlum komendaturadaydı. İki günü idi də icazə aldı, evə gəlmiş. Sən Umriyadan gələn günü bu uşaq bıçaqlandı, sən də bunu apardın, xəstəxanaya yardım elədin, qutardın. Bu nə tər oldu? Qoy elə sən yox idin, da, bu bir ayın içində olaydı da. Onun bir işçisi var, Səid adında. Onun anası Vəlinin adı ilə başqalarından 130 minlik qızıl atmışdı. Onlara da demişdi ki, Vəli mənim qızımı aparır. Siz verin pulu, mən aparım Vəlin pulunu verim. Sonra biz oğlumla işləyib sən pulu ödəyərik. Arvad pulu ortadan onlardan o qızılı götürən qaçmışdı. Bilmirəm, Dubaya mı, yoxsa Almaniya. Onlar Vəlin üstünə gəlirdilər. O da mənim oğluma deyirdi ki, sən çıx qabağa. Mənim oğlum idmançı bayava uşağı idi. Mənim də oğlum çıxmırdı. Deyirdi, mən niyə çıxıram ki? Öz oğlu var, çıxsın qabağa. Sən adımla alıb, sən çıx qabağına. Mən tək uşağım, getdim, o boyda pulun qabağıdır. Mən gülləyinə vırdılar, öldüm. Mən sonum yoxdur da. Özüm də subayam, anam da xəstədir. Bir uşağam, atam yox, qardaşım yox. Mən niyə gedib cəmaatın məsələsini həll eləməliyəm? Gitsin də oğlu. Deyir, onun anası eləyib, oğluna nə dəxli? Mən də oğlum deyir ki, bəl mənə nə dəxli? Bax, qızım, o belə düşmənli adamdır. Gəldi, qurmanı qurdular, özləri öz əlləri ilə o uşağı bıçaqlatdılar. Mənim oğlumu içəri salmaqdan ötər ki, yəni bizim pulumuz var, biz general oğluyuq, istədiyimizi edərik. Hansı general oğludur, xalqımız? Zahid Dünyamaliyevin oğludur. Zahid Dünyamaliyev eşidənlər hamı deyir ki, o kişi çox əla kişi idi, çox yaxşı adam idi, insan adam idi. Zəll bunun oğlu belədir. Bunun oğlu o gedən yolu getmir axı. Bu, Quranidir. Mən oğlum namaz qılır. Deyirsən, niyə əliyib Allaha açıb namaz qılırsan? Sən əliyi bağla, qolu bağlı, möhürsüz namaz qıl. Bu da deyir, yox. Mən şiəyəm. Mən Məhəmməd ümmətiyəm. Əli şiəsiyəm. Mən niyə gedib qolu bağlı vahabili eləməliyəm? Bax, elə şeylərin üstündə mən oğlumla çox intriq aparırdı qızım. Mən də oğlum qabaqını yiyən uşaq deyildi. Deyirdi, nə olsun, sən pullusan, sənin pulun var, nə bilim, şirkətin var, atanın adı var, pulu var. Mən də yoldaşım ziyalı adam olub. Fəhlə baba olmayıb, yetim olub, atasız olub, xalq təsərrüfatı institutunu qutarıb. Tabaşında zavıskılat işləyib, bir nömrəli vin zavodda mal alıcısı işləyib, neçə il mağazin müdürü olub. 63 yaşında da rəhmətə gedib. Demək, mənim uşağım təhdi deyənə, mənim uşağımı sən əzməlisən. Qızım, bunlar bizi şantaj eləyirdi. 30 min məndən pul tələb eləyir. Mən 30 min pul verin. Bildir, Vırlanın qardaşı, Tərxanın qardaşı, onun da adı Turallı. Gəldi, məndən pul tələb elədilər. Mən də deyirəm, mənim uşağım eləsəydi, mən elimi, günümü yığardım, qonumu, qonşumu yığardım, onun xəstəxanada yanına gedərdim, onun ayaqlarına düşərdim. Mənim uşağımın bundan xəbəri yox, sağdır, heç nə yoxdur. 18 il mənim uşağıma cəzanın nəyə verdirib? O uşağın vırıldığı ofisə getdim, hər yan kamera, çöl, içəri, hər yan. Yaxşı dedim, bə bu görüntülə bir belə kamera var. Gət bir görüntüyü qoy görüm ortaya. Hansı görüntü dedi mənim oğlum? Sən deyirsən ki, mənə göstəriblər. Deyirəm, o göstərilən gəti də, hər kim göstərməyib. Gəti qoy faktı ortaya da, niyə qoymursan ortaya? Oğlumu bir həftə saxlayıblar polisdə. Mənim oğlumu o üç polis necə döymüşdüsə, bir həftədən sonra kürdəxanaya apardılar. Bibisinin oğlu getdi yanına, açıq görüş vermədilər. Şüşənin dalından görüşü verdilər. Gəldi evə, şahiddilər.
Dedi, ay Əzət bacı, Turalı necə döyə bilər? Hələ dedi, bax, bura kimin uşaq qapqaradır. Qapqaradır, dedi. Məndən gecə gəlib evimdən paltar istəyirlər. Deyirəm, Turalın əynində paltarı var, lüt getməyib ki. Bu nə paltarı da aparırsınız? Ma demədilər ki, bəs Turalı döyüblər, pulunu paltarın əynindən cırıq-cırıq eləyiblər. Uşaq lüt qalıb, ona görə paltar aparıq. Mən də evdən bir dəst bacısı gətdi, sportivini verdi, evdə rahat olsun deyə sportivini giydim. Siz bilmirsiniz ki? Bu... Bilmirəm, qızım. Biz bu sportivini verdik, uşaqlar buna yemək alıb, dönər alıb aparıb, uşağımın qulağından qan gəlirdi. Mən uşağımı necə döymüşdülər? Müstəntiq gəlib mənim evimə, İsmət Nəsimiyev. Məndən izahat alır. Necə bildin, nə tər bildin Turalın tutulmağını? Sizə indi danışdığım kimi danışmışam ki, bu cür oldu, bu cür bilmişəm. Deyirəm ki, yoldaş müstəntiq, mən uşağımı o cür döyüblər. Əynin paltarını cırıq-cırıq eləyiblər. Bəs demirdilər, bu dubinka bunu elə yerindən dəyər, ölər. Onda nə ola? O mənə nə desəydi, yaxşı idi. Ay, bibi, nə qoyub nə axtarsan? Elə çox elə şeylər olur. Necə yana? Demək, mənim pulum yoxdur. Arxam yoxdur. Atam yoxdur. Bir şikəs mağımın anam var. Siz nə istəsəz, mən başımı oynatsa bilər Vəli. Çünki Vəliyin atası zamministr olub. Mən Vəliyə qızım nə qədər zəhlər elədim. Telefonla danışdım. Ona yalvardım, yapışdım. Vəli müəllim, bizdən səhət düşman olmaz. Mənim oğlum elə uşaq deyil. Bir səndən işləməyib. Mən oğlum Araz Ağalarovun evinin axranası olub. Mənim oğlum Nihat müəllimlə işləyib. Bir sən deyirsən ki, sən gəl dedim bu daş ətəyindən tök. Mən anayam. Bir xəstə ananın fəryadına kömək elə. Sən mənə bu şeyləri yaşatma. Mən insult keçirdim mənim balamı. O cür döyülməsini eşitdim. Tutdurmuşsan, qoluna qandal vırdırmışsan. Oğul, get düşməni qıraqda tap. Mən oğlum sən pulu yığırdı, gətirirdi 200-300 minlən, 80 minlən. Banca da keçirdirdi, gətirib ofisdə özə verirdi. Mən oğlumu sən pulunda tamah olsaydı, o yığdıqların götürüb gedərdi. Niyə gəlib kimsə vırıb çantadan şeyə aparır, pula aparırdı. Mənə dedi, yox. Ha, yox, mən keçəsi deyiləm. Güya hədəm Tural vırıbdı, mən Turaldan keçəsi deyiləm. Qızım, məhkəmə oldu. Dəqiq yadımda deyir, ay, neçə, 23 olub, neçəsi olub. Ağır cinayətlər də getdi məhkəmə. Gələn şahidlər, bəlkə bir 15 uşaq gəldi, hamı dedi ki, biz görməmişik. Biz görməmişik, biz bilmirik, tanımırıq. Vırılan oğlana sual verdilər ki. O da gəlmişdi. Ha, səni vıran Turalıydı mı? Dedi ki, yox, mən görmədim. Mən görmədim. Onun əynində kapşonka var idi. Belə çəkmişdi başına. Mən onun üzünü görmədim. Turalın da məni vırdığına heç inamım yoxdur. Çünki biz bir yerdə çörək yemişik, Tural məni heç vaxtı vırmazdı. Dedilər, sən özün deyirsən də bu sözü Tərxan. Dedi, bəli. Aşağıda qız oturur, qabağında da jurnal, katibə. Dedilər, get bu jurnala qol çək. Getdi qol çəkdi ki, məni vıran adamı mən görməmişəm. Ondan sonra elə ki, gördülər heç bir faq, subut yerinə yetmir, Vəliyə cinayət işi açılır. Vəli bu dönə hakimləri aldı, pulu ilə aldı. Onlar başladılar. Bütün izahatlar dəyişildi. Və hökum burada, qızım. Qərar burada. Mənim verdiyim, mənim evdə məndən aldığı izahata kimi müstəntiq dəyişib. Hamısını dəyişib. Amma mənim evimdə dedi ki, Vəli qələt eləyir. Vəli nəyə gedib ki, Vəli şikayətçi ola. Ortada bir uşaq bıçaqlanıb. Onu bıçaqlanan tapılmalıdır. Sonra başladılar, ay,
Xəzinədar belə gəldi, helə getdi, sumkada bir belə pul olubdu, filan olubdu. Hə, bəs sumka, yox, sumkada getməyibdi, pulda getməyibdi. 18 ildə Turala iş veririk. Nədən? Hansı faqla? Prokuror orada Tərxana dedi ki, Tərxan, mən 20 il iş istəyirəm bu oğlana. Sən nə deyirsən? Səni qani eləyir, onu o cür pulla almışdılar. Hamısını vəli pulla aldı. Ona görə də qızım, dedi ki, onların... Verdiyi qol çəkdiyi ifadədən imtin elədi. Yaqın ki, imtin eləyib ki, elə oldu da. Sonra başladılar bizim şahidləri, ustaları dindirmədilər. Komendaturadan məktub gəldi ki, Şahin müəllim idi oranın səhv eləmirəmsə rəisi. O məktub göndərmişdi ki, həmən moment Kubuşov Tural burada komendaturada olub. Heç onu da saymadılar. Mən vəkildən soruşdum ki, orada vəkil tutmuşdum. Vəkil də orada neçə il bundan qabaq hakim işləmişdi, Eynulla müəllim. Familiyası yadımdan çıxıb, kağızlarda var. Mən o Eynulla müəllim mənim vəkilim idi. 500 manat pul ödəmişdim ona. Mən ona sual verirəm ki, sən bir vəkil kimin? Nə bir dəfə Kürdəxanaya getmədin, nə mənim uşağımı dindirmədin, nə vəziyyəti ilə halı olmadın, nə də burada bir səsi çıxartmırsan ki, niyə bunların şahidlərini dindirmişsiniz, komendaturadan gələn məktubu saymırsınız, niyə bu uşağın özünə söz... Mən oğlum söz istəyirdi, hakimlər çığırırdı, hey, o gerə! Mən oğlum aclıqdaydı. Onun qoluna girib gətirdi nazorlar. Qızım, mən oğlumu tanımadım. Erməni, erməniliyi ilə tutduğu əsirləri o günə qoymazdı. Mənim balamı o günə qoymuşdular. Mən balamı tanımadım. Bir çığırtı qoydum orada. Bir dəfə belə çönəndə gözlərindən tanıdım ki, bu mənim balamdır, mənim laydivar balamı. Nə günə qoymuşdular, 10 kilos qalmamışdı. Yol dayandı. Ağır cinayətlərin qabağında yol dayandı, bağlandı ki, burada nə olub, kim ölüb? Saya qoymadı hakimlər. O vəziyyətdə mən uşağım 18 il hökm oxudu. Onun hansı icaza ilə, hansı ixtiyarla oxudu? Mən sübut eləsinlər. Mən ölkə prezidentimlə, Ali Baş Komandanımla, vətənimin o gözəl oğlunla, İlham Əliyev cənablarınla, Mehriban xanımla telqrama vurmuşam. Mən onun cavabını gözləyirəm ki, sübut eləsin Vəli Dünyam Əliyev, mənim uşağıma bu zülümü niyə eləyir? Niyə eləyir, niyə elədi? Hansı faqla, hansı sübutla? Uşaq bıçaqlanıb, mənim oğlumun boynuna qoyur, ay canım bıçağın cəzasını ver. 18 il burada ölüm də yox, bir şey də yox. Bu adamın əli bıçaqlanıb, bu adam bir aydan sonra işə çıxıb. Hansı qanunla 18 il ağır cinayətlər mənim uşağıma hökm oxuyub, mən onun cavabını istəyirəm. Apellyasiya məhkəməsinə verdik. İlqar Murğuzov idi, səhv eləmirəmsə orada. Hə, o qüvvədə saxladı. Niyə qüvvədə saxladı, bilmirəm. Onların hamısını vəli almışdı, bilirdi. İndi biz vermişik Ali Məhkəməyə. Ayın 25-i Ali Məhkəmədə məhkəməmiz başlayır. Oğlum bir həftədir Aginə. Aclıq eləyir. Mənim oğlumun səbəbi odur ki, mənim haqsız yerə faktı sübutu olmayan bir cinayəti mənim boynuma qoyub, məni döyüblər, əynimdən paltarımı cırıq-cırıq eləyib. Mən tələb eləyirəm məhkəmədə ki, o polislər gəlsin, bura görmə. Deyir, polislər yoxdur. Deyirəm, necə yoxdur? İynə idi, düşdü yerə itdi. Sən bilirsən hansı bölmən? Polislərdir, çağır gəlsin bura. Mənim uşağımı niyə o cürünə vəhşicəsinə döyüblər? Qızım, şalvarını əynindən cırıq-cırıq eləyib çıxardıblar. Mən oğluma pis-pis, layıqsız sözlər. Səni kişilikdən salarıq, səni insanlıqdan eləyərik,
səni belə eləyərik. Deyirlər, dumunka ilə vurur, tapancanı da dayıb boynunda alınan ki, qol çək bura. Hardansa da bir qırmızı köynək gətiriblər, keçirdiblər oğlumun əyninə ki, o bıçaqla vuran əynində belə bir qırmızı köynək var idi. Bu elə sənsən, mən oğluma pis sözlərlə layığı olmayan hərəkət eləyiblər. Şalvarını, əynindən paltarını cırıq-cırıq eləyib çıxardıblar. Tapançan, dubinkan dayıblar boynuna ki, sən bura qol çək. Sən əli belə tut, biz sən şəkiliyə çəkərik. Oğlum da insanlıqdan olmasın deyə, onlar əli yalın mənim oğlum kimi. Gələ idilər. Mən oğlumun cavabını onlar verə bilməzdi. Onlar əli silahlı, mən də oğlum əli yalın. Neyniyə bilərdi onlara? Bir bağlı da otaq. Uşaq qorxusundan nə deyiblər qol çəkib? Nə deyiblər qol çəkib ki, lijbi mənə dəyməyin. Mən qulağından qan gəlirdi mənim uşağımın. Prokurorun köməkçisi mənim oğlumu görmüşdü. Sual vermişdi oğluma ki, polisdə. Demişdi, sən bu boynun, boğazın, üzün, gözün nədir belə? Nə olubsa, sən döyüblər. Deyim, amma polis qolumda qandal, belə dartır ki, denə yox. Heç nə deyir demədim. Göy deyir, o bilmir ki, məni döyüb bu günə qoyublar. Bildir yayı, onun oğlanın, o vırılan oğlanın, qardaşın da adı Turaldı. Gəldi, neftçilər metrosuna çağırdılar məni. Mən də buradan taksi tutdum, getdim. Getdim, mənə dedi ki, xala, biz artıq istəmirik, Quranda da var. Biz öz qan pulumuzu istəyirik. Deyirəm, bala, başıma dolanım. Axı, mənim balam sənin qardaşı vırmayıb. Mən sənə nə qan pulu verim? Mən də balam təhdi, qardaşı yox, atası yox, ana da bu cür şikəst adam. Mən balamı tutdurduğuz, mən insult keçirdiyim, görürsünüz, hələ ağzımda, gözümdə qalıb, mənim sol tərəfim işləmir. Mən, bu da çeklərim var, neçə yerə. Telegrama vurmuşam, buyur bax. Öyündə insan hüquqlarına məlumat vermişəm ki, oğlum aclıqdadır, su da içmir, susuzluq eləyir. Bir həftədir. Mən özüm xəstə adamam, mən də aclıq eləyirəm. Mən dərman atıram deyənə, şəkər dərmanı atıram, insulin vururam deyənə. Mən bir xortum su içirəm, o dərmana görə su içirəm. Mən aclıq eləyirəm, mənim balamı qutarsınlar. Mənim 13-14 yaşında nəvələrim aclıq elədi. Bu gecə uşağın təzyiqi düşdü, ölürdü. Biz özümüzü yolduq, töydük, ay bala, siz körpəsiz, siz eləməyin. Mən anayam eləyirəm. Yox nənə, daim eləyir, sən eləyirsən, biz haqqımızı tələb eləyirik. Bizim hüquqlarımız taxtalanır. Nəyə görə? O zaman ministr oğludur ona görə, biz pulsuzuq ona görə. Əgər belədirsə, başqa bir dövlətdən bizə sığınacaq versinlər. Biz 88-də Ermənistandan gələnik. Hara baxır mənim o gözəl prezidentim? O Mehriban xanım, mən onlardan istəyirəm. Sualımın cavabını, balamın cavabını mən onlardan istəyirəm. Mənə kömək eləsinlər. Bu iş ədalət yerini tapsın. Belə zülüm olmaz axı. Erməni əsrə bu zülüm eləmir. Dünya Maliyevin oğlu mənim oğluma bu zülüm eləyir. Niyə bizə belə zülüm eləyirlər? Hansı haqla, hansı hüquqla? Mənə izah eləsinlər. Mənim balama kömək eləsinlər. Bu nə kimi düzdür? Mənə cavab versin, mənim dövlətim. Mənim prezidentim, biz şikəs mağımın ananın fəryadına kömək eləyin. Mənim balama kömək eləyin, biz aclıqda qırılırıq. Bizim ailə vəziyyətimiz, durumumuz görün nə gündədir, mən pasteldəyəm. Vəli dünyam alayım, məni görün nə günə qoyun, mən insult keçidmişəm. Dönə-dönə keçidmişəm, ağzım gözüm əyli və iri qalıb. Mən xaiş eləyirəm, dövlətimdən, lazım orqanlardan işi ədalətdə aparsınlar. Ağır cinayətlər
hansı qanunla aclıqda olan adama hökm oxuyur? Onu mənə desin görün, Vəli onları pulla aldı. Vəli bizə 30 min təzminat ödəməli idi yaşatdığına görə. O 30 min onlara verdi ki, al verəm sizə basın geçsin. Belə qanunsuzluq olar. Heç iki adam öldürənə 18 il iş vermirlər. Prokuror mənim oğluma 20 il iş istədi. Hansı səbəbdən? Hansı günahdan? Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır.